Ramazan ayıydı. Müslüman mahallesinde yaşayan ateşperest məcusinin küçük oğlu Müslümanların arasında gezip çörek yeyirdi. Bunu gören atası uşağa dedi: "Oğlum, Müslümanların arasında bu günlerde yemek yeyilmez. Onların mühterem günlerindendir." Uşağı danlayıp eve gönderdi. Her bir faninin başına gelen ölüm bir gün məcusini de alıp götürdü. Ölümünden sonra şehirde olan Allah'ın dostlarından bir çoxu məcusini yuxularında cennette görürler. Halbuki hayatında o da Allah diye ibadet eden birinin cennete düşmesi ilahi ziddiyetlerden idi. Necə oldu sen bu nimete çattın? Biz seni imansız bilirdik. Hatta öldüğünde böyle cenaze namazı kılınmamıştı sana. O böyle cevap verdi: "Bəli, doğru danışırsınız. Mən məcusi idim. Fakat bir gün küçük oğlum Müslüman məhəlləsində onlar oruclu olduğu halda çörek yeyirdi. Mən uşağı onların gözü önündə çörek yeməsinə izin vermədim. Müslümanların hörmət etdiyi şeyə mən də hörmət etdiyim üçün Cənab-ı Allah mənim ruhumu bir müslüman olaraq aldı. Ölüm anında başımın üstünə biri gəldi. Mənə kəlimə-i şəhadəti dedirtdi və ondan sonra ruhumu təslim etdim. O səbəbdən gördüyünüz bu mükafata qovuşdum." Hekayenin işarə etdiyi nöqtə odur ki, bir məcusi Ramazan ayına göstərdiyi hörmətdən dolayı imanının dadını alırsa, inanaraq oruç tutan, dilini dodağını bağlayan, şəhvətini nəfsini cilovlayan, Ramazan ayına hörmət edən bir müminin vəziyyəti görün necə olacaq.